Rumıniyada dönem prezident seçkilərinin ikinci turu keçirilib. Qeyri rəsmi məlumatlara əsasən, sağçı Klaus Iohannis səslərin təqribən 52%-ni yığaraq ölkənin yeni prezidenti seçilib. Alman əsilli siyasətçi noyabrın 2-sində keçirilən birinci turda güclü rəqibi başnazir Viktor Ponta'dan 10% daha az səs toplamışdı. Müxalifətinə dəstək verdiyi seçkidə qalib gələn Klaus Iohannis vəzifəsini Trajan Baseskidan təhvil alacaq. Bu arada solçu namizəd Viktor Ponta keçirdiyi briefingdə məğlubiyyətlə barışdığını bildirib. Stat. Bugün seçkidə iştirak edən bütün Rumuniya vətəndaşlarına təşəkkür edirəm. Xalq hər zaman haqlıdır. Cənab Iohannisə zəng vurdum və təbrik etdim. Mən və həmkarlarım dövlət orqanlarında işlədiyimiz müddətcə ölkəmiz üçün əlimizdən gələni edəcəyik. Statın sonu. Ölkənin seçki komissiyası seçicilərin 60%-dən çoxunun seçkilərdə iştirak etdiyini açıqlayıb.